Thank you.
Bəli, qardaş. Bayramın sözünə bir deyir. Bax, bu gözəl abuhalıyla yeni ilə keçmək. Mən həm həmrəli günümüzü, həm yeniyimizi təbrik edirəm. Və mən mənə xalif mənim təbrik edirəm. Bu gözəl təşəbbüslə, bu gözəl konsert abuhalası ilə. Yəni, onlar çox məsuliyyətli yanaşırlar, hər bir şey deyir. Konsertdən söhbət edir və aylarla qarşılaşırlar. Bizim avqust ayı sonunda adətən belə bir planımız olur və həmən şurada biz bizim babamıza planlar qoyduq, iş planı. Yəni biz neyinəməliyik bu yarımdə və bu konsertlər artıq elan olmuşdur. İnanın ki, bəlkə də həmən günlər artıq olan başlamışlarına hazırlaşmalar, biz buna şahidik, gülüşəyidik və mən bilirdim ki, nə qədər zəif olsa, nə qədər nə olsa belə yaxşı olacaq. Hansısa kusurlar olsa belə, o kusursuz olmur, uşaqlarla işləyir, körpələrlə işləyir. Təbii ki, və onlar tam peşəkar deyirlər, körpələr. Mənimlər əllərindən gələn edirlər. O xırda detallar var ki, onları özünə sonra deyəcəm, çirkinli, yəni çatışmamasıdırlar. Amma ümumiyyətlə, onların haqqı cür məsuliyyətlə yanaşmağına görə, bu cür maraqlı əsərlər təqdim etdiklərinə görə, çeşidli maraqlı imkan tapıqda çalışdılar ki, dağıtlıq olması maraqlı olsun və mən bunu da bil ki, bu qədər tədbirlər silsiləsi arasında bunu eləmək çox çətindir. Çünki bizdə artıq itkidə səviyyə qalır. Yəni, biz dünən bəyəndiyimizi artıq bugün bəyənmirik, demək biraz böyük çıxmasa doğrudan da bəyənmirik, daha maraqlı şey istəyirik və pillə-pillə yüksəlirik. Şəxsən bu iki müəllim pillə-pillə yüksəlir özümüzün önündə. Onları təbrik edirəm və yeni-yeni uğurlar, gözəl şagirdlər, maraqlı tədbirlər, çox böyük, yəni tamaşaçı rəğbəti arzu edirəm. Təşəkkür edirəm. Gəlmiş uşaqlar qarşı təşəkkür edir ki, doğrudan da səsi deyil olur və axıra qədər olur. Biz anında